əsasən tərbiyyəçilər yarım aqlarla işləməlidir. Və düz 25 il aqlarla işləmişəm. Görəsən, Abşeron Xızım Regional Təhsil İdarəsinin müdürü İvana xanım göndərdiyi cavabla mənim şikayət məktubumu araşdırıbmı? Kanalımıza Sumqayıt şəhər 65 nömrəli uşaq bağçasının bir qrup tərbiyəçiləri müraciət edərək bildirirlər ki, onların maaşları yarım aqlat yazılaraq yarısı kəsilib. Şikayətçilər deyir ki, məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsələr də müsbət nəticə ala bilməyiblər. Onlar kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək köməklik göstərilməsini xahiş edirlər. Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video sujetdə. Sumqayıt şəhər 65 nömrəli körpələr və uşaq bağçasının tərbiyəçiləri şikayətimiz əmək haqqının kəsiri ilə bağlıdır. Dəfələrlə şikayət eləmişik. Təhsil Nazirliyindən tutmuş, Prezident Administrasiyasına kimi. Şikayətimizi yönləndiriblər Sumqayıt şəhər əmək müfəttişliyinə, nə Sumqayıt şəhər əmək müfəttişliyinə, nə də buğalter Rəfiqə xanımla lazım cavab ala bilməmişik. Sonuncu şikayətimizi yönləndiriblər Abşeron Xızı Regional Təhsil İdarəsinə, Təhsil İdarəsinin müdürü İlhamə Abdullayeva cavab olaraq şikayətçilərə belə bir məktub göndərir. Məktubda qeyd olunur ki, 29 may 1996-cı il tarixində qərar qəbul olunub. Qərara əsasən tərbiyyəçilər yarım aqlarla işləməlidir. Halbuki həmin ilin, yəni 1996-cı il avqust ayında bu qərardan 3 ay sonra mən aqlarla işə götürülmüşəm və düz 25 il aqlarla işləmişəm. Görəsən, Abşeron Xızım Regional Təhsil İdarəsinin müdürü İlhamə xanım göndərdiyi cavabla mənim şikayət məktubumu araşdırıbmı? Göndərdiyi cavabla şikayətim heç uyğun gəlmir. Və 30-33 il stajı olan tərbiyyəçi niyə minimal əmək haqqı almalıdır? Mən istəyərdim ki, İlhanə xanım mənə yox, dövlət başçısına və vitse-prezident Mehriban xanıma açıqlama versin ki, kimin ixtiyarı var ki, aqlab işləyən tərbiyyəçinin əmək haqqısı kəsilsin. Buradan hürmətli prezidentimiz İlham Əliyev cənablarına, vitse-prezidentimiz Mehriban xanıma səslənirik, xahiş edirik, şikayətimizi diqqətdən kənar qoymasınlar, araşdırsınlar, nəyə görə dövlətin tərbiyyəçilərə ayırdığı əmək haqqını kimlərsə mənimsəməlidir.